Hardayam hökməli qovi olunan. Bir dən yaşıl markete yaxın ev çıxıb. 4 otaqlıdır. Kreditdən. Kredit. 25 minlik ödənişdən də ümumi qiyməti var. Deyirəm evi. Sonra çəkirəm. 25 minlik ödənişdən ümumi qiyməti 37 minə. 36 minə. Min də saldı. Nəqdi isə 34 minə. Ev ama geçeğindi. Şəxs özünə tikdiyi evdir. Xırda para işler var. Hal-hazırda içində neçə illərdir yaşayış var. Nə təzə tikildi deyil. Xeyləm, kurqovoy qoşadaşdır. Pəncərlərin roşutkası var. Biraz zalıdır. Yəni bu qiymətə valla geçeğindi. Nə olmalıdır? 4 otaqlı harda var bu qiymətə? Qiymətinə görə dəyər evdir. Qazı, suyu, ışığı. Yəni burada hər şey var yaşayış için. Baxın, bir dənə burada yataq otağımızdır. Pəncərlərin qabağı boşdur. Bura kuknasıdır, yəni mətbəxtidir. Bunu bölmək lazımdır. Alçıqandan istənin dizaynı dizayn eləyə bilər sonra. O bir dənə böyük yataq otağı burada. Otaqların ölçüləri böyükdür. Pəncərə hamısı öz həyətinə baxır. Yeri yaxşı yerdədir. Yaşıl marketi burada tanıyanlar bilər. Yeri normal yerdədir. Şotikləri var. Baxın, hər yanı qoşadaşdır. Bir dənə yataq otağı buradadır. Bunu ölçülər normaldir. Çöldən də tanış eləyəcəm. Çöldən plus artırmağa yer də saxlayıb. Yani da bundan böyük artırmaq nə lazımdır, o da bir sual. Buradan gəldi. Görünüşü budur. Yani pəncərənin qabağı boşdur. Baxın, kommunalları tüküldüyür. Pul yoxdur olsa. Buradan da gəldi, qazın şotçıqı. Buradan da gəldi, həyətidir. Bax, həyəti də betondur. Stəşkə verilib. Haradasa bir 8 daş kürsüsü var. Yani padvalına baxın, bax, rahat gəzə bilir. Baxın, rahat. Atmalar sıx-sıx atılır. Bax, padvalı bütün otaqlara xodu var. Yeri qupqurudur. Yani kıymetində dəyər evdə. Sonra satılandan sonra əlaqə saxlama. İndidən əlaqə saxla. Gələk həll eləyək. Orada da hamam sanuzelidir. Əlaqə saxlayın inşallah evin